Bu yol bizi Şuşaya aparır. Sıldırım qayaların əhatəsində yerləşən mədəniyyətin rəmzi, qələbəmizin carçısı Şuşamıza. Artıq mədəniyyət beşiyindəyik. Mənzərə isə belədir. Şəhər gündən günə tarixi görkəmini alır, yenilənir, abadlaşır. Şuşada inşa olunan bir nömrəli məktəbdə işlər sürətlə davam etdirilir. 960 şagird tutumuna malik məktəbin ilin sonuna qədər təhvil verilməsi planlaşdırılır. Burada tikinti və bərpa işləri sürətli, eyni zamanda planlı şəkildə aparılır. İstər yerləşdiyi coğrafi mövqeyə, istərsə də tarixi və mədəni imkanlarına görə unikal hesab edilən Şuşa dünya irsinə mühüm töhfələr verib. Zamanında burada dahi şəxsiyyətlər yetişib, yenə də yetişəcək. Elə qarşıya qoyulan hədəf də Şuşanın əvvəlki şöhrətini özünə qaytarmaqdır. Bir ilə tamam olur ki, biz buradakı çalışan əməkdaşlarımıza, xalqımıza, millətimizə burada qulluq edirik. Onlara nəzəmi köməklər göstəririk. Yəni, necə ki, dövlətimiz burada buranın, Qarabağın incisi olan Şuşanın necə dirçəlməsi üçün əlindən gələn edirsə, bizim də üstümüzə düşən öhdəliyimiz odur ki, biz də burada çalışanlara xidmət göstərmək, yaşayan xidmətini göstərməklə məşğuluq. Qarabağın döyünən qəlbi adlandırılan Şuşa həm də Azərbaycanın mədəniyyət və incəsənət beşiyi sayılır. Sevindiricidir ki, Şuşa həm də növbəti il üçün bütün Türk dünyasının mədəniyyət paytaxtı olacaq. Sakinlərini, eləcə də çoxsaylı qonaqlarını qarşılamağa hazırlaşan Şuşa isə durmadan dəyişir, tarixi görkəminə qayıdır. Nuray Mustafa, Zaur Dadaşov, ATV Xəbər.